Şamaxı-Bakı yolunda məktəbliləri daşıyan sərnişin avtobusunun qəzaya düşməsi nəticəsində xəsarət alan məktəblilərə ilkin tibbi yardım göstərilib və onlar tibb müəssisələrinə yerləşdirilib. Bunu açıqlamasında Bakı şəhəri üzrə təhsil idarəsinin ictimaiyyətlə əlaqələr sektorunun müdiri Bəşarət Məmmədov deyib. O bildirib ki, ilkin məlumata görə ağır xəsarət alanların olmadığı bildirilir. Bakı şəhəri üzrə təhsil idarəsi müvafiq qurumlarla birgə xəsarət alanların vəziyyətini nəzarətdə saxlayır. Qəzaya düşən avtobusdakı sərnişinlərin Bakı şəhəri 279 nömrəli tam orta məktəbin müəllim və şagird heyəti olduğu bildirilir. Məmmədov əlavə edib.